Avropa İnsan Hüquqları Məhkəməsinin bu ilin 30 yanvar tarixində qəbul edilmiş Saribekyan və Balayan Azərbaycana qarşı adlı qərarı yekun deyil və 3 ay ərzində Azərbaycan tərəfinin bu qərarı məhkəmənin Böyük Palatasına şikayət etmək haqqı var. Hazırda bu xüsusda müvafiq araşdırmalar aparılır. Bunu Xarici İşlər Nazirliyinin mətbuat idarəsinin rəhbəri Leyla Abdullayeva bildirib. Onun sözlərinə görə, Avropa İnsan Hüquqları Məhkəməsinin sözügedən qərarı heç də yekdilliklə qəbul olunmayıb. Azərbaycanlı hakim Lətif Hüseynov müzakirələr zamanı xüsusi rəylə çıxış edib. Leyla Abdullayeva bildirib ki, Ermənistan ərazisində yaşayan azərbaycanlılara qarşı etnik təmizləmə siyasəti 1988-89-cu illərdə Qafan rayonundan azərbaycanlıların qovulması ilə kulminasiya həddinə çatıb. Azərbaycanın Dağlıq Qarabağ və ətraf 7 rayonunu hərbi işğal edən Ermənistan bu bölgənin yerli azərbaycanlı əhalisinə qarşı qanlı etnik təmizləmə həyata keçirdi və nəticədə 100 minlərlə azərbaycanlı məcburi köçkünə çevrildi. İşğalçılıq siyasəti zamanı mülki əhaliyə qarşı xüsusi qəddarlıq törədən Ermənistan Silahlı Qüvvələrinin 1992-ci ilin 26 fevral tarixində Xocalıda yalnız bir gecədə 613 mülki azərbaycanlını vəhşicəsinə qətlə yetirməsi beynəlxalq ictimaiyyət tərəfindən qətiyyətlə pislənir və soyqırımı kimi tanınır. Leyla Abdullayeva bildirib ki, Ermənistanın təcavüzü nəticəsində 3889 azərbaycanlı itkin düşüb. Ermənistan əsirliyində saxlanılan yüzlərlə insan isə ağır işgəncələr nəticəsində dünyasını dəyişib. Ermənistan Xarici İşlər Nazirliyinə xatırladırıq ki, məhz Avropa İnsan Hüquqları Məhkəməsi Böyük Palatasının 2015-ci il tarixli Çıraqov və digərləri Ermənistana qarşı işi ilə bağlı qərarında işğalçı tərəf kimi Ermənistanın məsuliyyəti bir daha təsbit olunub və işğal olunmuş ərazilərimizdəki qanunsuz qurumun Ermənistanın hərbi, siyasi, maliyyə və digər dəstəyi hesabına mövcudluğu təsdiqlənib. Xarici İşlər Nazirliyinin sözçüsü bildirib ki, Ermənistan vətəndaşı Manvel Saribekyan 2010-cu il sentyabrın 11-də qoşunların təmas xəttində erməni təxribat qrupunun qarşısı alınarkən kəşfiyyatçıya aid olan ləvazimatlarla yaxalanıb. Oktyabrın 5-də isə o intihar edib. Faktla bağlı Bakı Hərbi Prokurorluğunda cinayət işi açılıb. Leyla Abdullayevanın sözlərinə görə Ermənistan Xarici İşlər Nazirliyinin bu bəyanatı bu ölkənin Xarici İşlər Nazirinin özünün qəbul etdiyi birgə bəyanatlardakı iki ölkə əhalisinin sülhə hazırlanması fikri ilə tam zidd və Ermənistan rəhbərliyinin əsl niyyətini ifşa edir.